Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Müğənni Nadir Qafarzadə Gəncə şəhərini səyahət etdi. O Gəncənin gəzməli görməli yerlərində yeni fotolar çəkdirərək sevənləri ilə paylaşdı. Həmin fotoları və video görüntüləri sizlərə təqdim edirik. Buyurun izləyin. Nə gözəl, Hacı kənddən salam olsun bütün Azərbaycana. İndi bizim hərbiçilərimiz keçəcək. Salamatdan salamat. Hacı kənddən salam olsun. Aşağıda Gəncə. Burada artıq hələ qar qış davam eləyir. Hava çox gözəldir, əladır. Superdir, mən Hacı kənddə ilk dəfədir. Burada görsünüz yazılı hərflər. Elə gözəldir ki buralar, çox maraqlıdır. Çox xoşuma gəldi. Bilmirəm, buranın mənə cənnəti xatırlatdı yəqin ki. Çox əladır. Hava təmiz. Bir tərəfdən gün çıxıb, bir tərəfdən qardı. Burada Ulu Öndərimizin şəkli var. Burada Gəncə qalasına bənzər bir şey var. Aşağıda bütün Gəncə belə ayağın altındadır. Belə baxanda, yəni yuxarıdan, o mənada. Yox, Gəncə ayağımız altındadır. Yəni görürsən ki, aşağıdadır, o mənada dedim. Yozmayasın söhbətimi. Burada isə qutablar, kətələr, çay. Hava əla, bəhbəh cənnətdir də. Deyir, cənnət görmək istəyən Azərbaycana gəlsin, Gəncəyə bir daha Hacıkəndə gəlsin. Gəncəlilərdən də yoxdur. Mən burada o qədər hörmət gördüm ki, isti insanlar, birisi salamlı, kəlamlı, o köhnə adət əlində qalıb da belə. Xoş gördük, xoş gəlmişsiniz. Vay, vay, əladır da, bundan var bəyə. Gəncə, səndən yoxdur ki, öpürəm səni, dünya şöhrətli Gəncə.